Fransalı futbolçu Kerim Benzema Səudi Ərəbistan klubu Əl İttihadla müqavilə imzalayıb. Bu barədə tanınmış insider Fabrizio Romano Twitter səhifəsi vasitəsilə paylaşım edib. Onun sözlərinə görə, İspaniyanın Real Madrid klubundan ayrılan 36 yaşlı hücumçu Ərəblərlə keçidin bütün detallarını razılaşdırıb. Fransa millisinin sabiq üzvünün yeni komandası ilə 2 illik müqavilə imzaladığı vurgulayıb. Qeyd edək ki, Kerim Benzema 2009-cu ildən bəri Real Madrid'in formasını geyinib.